Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahı 10 saylı 3-cü Binəqədi Seçki Dairəsinin 31 saylı seçki məntəqəsində səs verib. Komissiya sədri səs verdikdən sonra referendumun gedişi ilə bağlı jurnalistlərə açıqlama verib. Məzahir Pənahı seçki fəallığının yüksək olmasını xüsusi qeyd edib. Seçki fəallığı əslində yüksəkdir. Mən xüsusilə də şəhərdə yüksək olmağı çox sevindirəcək. Adətən şəhərdə müəyyən qədər az olur, aşağı olur. İndi deyil aşağıdır, yəni əyalətlərlə müqayisədə, amma əvvəlki seçkilərlə müqayisədə fəaldır. Yəni bu fəallığın yüksək olması əlbəttə hesab edirəm ki, ictimaiyyətin referenduma çıxarılan məsələlərə münasibətinin göstəricisidir.